Size 112 mühəri hakkında bir tane məlumat vermek istedim. Həmşe qanqaraldası mühərriklər olmur ki, ürək açan mühərriklər də bugünkü gündə var. Bu 400 E-klas 210 kuza. Bu maşın özü də diqqət elə, motorun içərisi həddən artıq təmizdir. Elə bil ki, bu maşın heç yağla işləmir. Üst kırışkan prokratkasını açmışıq dəyişməyə. Baxırıq ki, həddən artıq çox təmizdir. Elə bil ki, yağla işləmir. Sürücümüz də özü desin görə neçə mindən bir dəyişir, nə dəyişir. Salam qardaş. Salam, salam. Nə vaxtı sürürsünüz bu avtomobili? Bunu hansı 6 ildir sürürəm. Aha. 5-40 yağ tökürəm. Daim 5-40 tökürəm. 5 mindən də bir dəyişir. Nə yaxşı ustaz deməyib ki, gəl bunu keçirdək 10-40 azada. Yo, elə 5-40 elə ondan eşidirəm ki, deyir yaxşı yağ odur, elə 5-40 da tökürəm. 5-40 da tökübsünüz. Neçə mindən bir dəyişirsiniz? 5 mindən qoymuram mən keçəcəm. 5-40-ı 5 mindən bir dəyişirəm. Sürsəm amma 7 min də sürərəm. 7 min də sürmək olar, 10 min də sürmək olar. 5 mindən də bir dəyişirəm, tərtəmizə sürürəm. Çox gözəl, baxın. Bu mühərriyə belə baxanda bu da heç bir zaman nə sizi yolda qoyar, nə də ki cibinizin puluna toxunar. Xeyirli olsun, əla.